Ayxan görüşüb Elvinlə, Elvinin yanından çıxandan sonra Elvinin qohumlarına deyib ki, bəs məsələni qətiyyən siyasiləşdirməyin. Gözləmək lazımdır. Ayxan indi bu cavan oğlan da görünür, bunu belə təlimatlandırıblar. Ayxan Rüstəmzadə başa düşmür ki, bu Elvin isə keçi oğlusu deyil. Ay Ayxan bəy, ay mənim balam. Elvin İsayev sizin o kollegiyanın sədri var ya, Anar Bağırzadə, onun kimi keçi oğrusu deyil, inək oğrusu deyil, cibcir deyil. Ay bədbaxtın oğlu, nəyi siyasiləşdirməyin? Adamın bütün həyatı siyasidir, adamın oğurlanması siyasidir. Azərbaycan dövləti gedib üçüncü bir dövlətin ərazisindən bizim hörmətli qardaşımız Elvini oğurlayıb, gətirib Azərbaycana işgəncə verirlər, ona adam balası kimi qohumları tərəfindən vəkil tutmaq imkan vermirlər. Sən də çıxıb xalqa deyirsən, qohumlara deyirsən ki, bunu siyasiləşdirməyin, gözlüyün nə olacaq? Əsləm vətənlər, bu bir metoddur, biləsiniz. Mən neçə illər peşəkar vəkil kimi fəaliyyət göstərirəm. Və buradan da bu fürsətdən istifadə edib Azərbaycanlılara bir şey demək istəyirəm. Belə nağıllara inanmayın qətiyyən. Bu istintaqın prokurorluğu bir metodudur. Müttəhəməm ki, arxanı sararlar ki, sən lazım bir neysən, vəkil zadı neysən, sən müstəndiq deyir, deyir vəkil deyinizdər, sən vəkil özüm olacağım, nə lazım sən kömək edəcəyəm. Vətəndaş qanmı başa düşmür ki, müstəndiqin vəzifəsi iddiam eləməkdir, müdafiə eləməkdir. Amma biz belə milləti də tankın üstünə əyyarı nedir yaxı biz? Mən kişiyəm, mənim xəstəyətim, mən Türkiyəm, mənim xəstəyət tutmaz. Güllə mənə dəyəmə, bu belə bədibax millət, deyə biz. Biz hələ ayrılmamışıq, deyə biz, əkilər, valla ayrılmamışıq. Biz hələ dərk eləmirik ki, tüfək çıxıb adamı, buradan girib, buradan çıxıb. Buradan girib, buradan çıxıb, dağıdır adamı. Göydən silahı düşdürüb, öldür adamı. Axı biz inanırıq ki, imam zuhur eləyəcək tahtı qapının üstündə. Biz inanırıq axı buna. Bir dərə molla başa əmməməli, axıl olsun, mən uşağın biri durub danışır. Hamı da başlayır da başlayır, səsinə biraz sızıltı verir. Hamı ağlayır. Bütün zan ağlayır. Soruşursa bana niye ağlayırsa anlamır, qanmır. Niye ağladığımı şaşırır. Eşşey bu da gədədir. Peysler bu boyu yoğunlukta qoysan, qatarın altına qatar aşar. Ağlayır. Ha niye ağlayırsan? Xəbər bilmir niye ağlayır. Başa düşmür. O niye gəlir ki, güya bu səs telləri titriyən adam kimi danışan adam var. Mütləq o sən deyir, ağla ağlanmazsa sən vəstana. Mən bir anksiyon demiş, biz yayılmışdı internetdə, prikol deyilən deyirlər. Mən onu doğma bir bacıma görsətdim. Bacım başladı ağlamağa. Mənim bir bacım var, məndən 15 yaş böyük. Üzü istəyirəm, onunla bu deyəcək, bu bilsin. Millətimiz nə günlər bilinir bunu. Deməli, belə bir şey var, internetdə yayılmışdı. Can qardaş, başda dönüm qardaş, və hardasan qardaş, niyə mən axtarmışsan qardaş? Səsi elədi ki, məhsiyyə deyir də bu. Vərdiş eləmişə, bir millət oraq vərdiş eləmişə. İran moralar dutqasına biz oynayırıq, babudur. İran moralar çalır istədiklər müsək, biz oynayırıq onlara. Ağlayırıq zülüm zülüm. Bu da indi bacım da qoru asmış da ağlamağa. Axırda nə desə yaxşı, deyir qardaş. Bəs bu günə nə demirsən ki, mən sənə zəng eləməyəm, kontrolum qutarıb qardaş. Sən necə qardaşa kontrol mənə göndərmirsən qardaş? Bacım məzul dedi, nə deyirə o? Dedim bacı, bəs bilmirsən nə deyir, niyə ağlayırsan bayaqdan? Kontrol istəyirsən nə? Qardaş kontrol istəyir məndən, deyir, mən kontrol göndər. Bacı, sən niyə ağlayırsan? Ay yazıq millət, bədibax millət, ay kişilər, valla belə millət olmaz. Ayılın, bu təhqiramız hərəkətdir. Bu çox təhqirəmiz altalcı bir durumdur biz içində yaşayırıq. Ay millət, başa düşün, adam çıxır efirə, efirdə bir şey fəhqoyub ortalığa müzakirə edir. Qasım Süleymanədən danışırlar, İrandan danışırlar, ay millət. İndi mən Rəhim Qazirlə danışmışam, İranın Qarabağda rolu ilə bağlı ayrıca bir söhbət edəcəyik. Fikir verin. Aparıcı İran televiziyası özü deyir ki, əgər Naxçıvanla Azərbaycan birləşsəydi, pan-türkizm ideyaları vüsət alacaqdı. Qasım Süleymanı və İran bunun qarşısını aldı. Pan-türkizmi. Sonra deyir ki, özlər tənzim edib, ekranını qoyublar. Sonra da deyir ki, Qarabağın Ermənistana verilməsinin qarşısını şey alıb. Qasım Süleymanı. İndi burada deyərlər ki, yalancının atasına lənət, bir az yaşı çıxmayacaq. Amma başqa şey demək istəyirəm mən. Qasım Süleymanı kimdir ki, Azərbaycan istəsin ki, Qarabağı versin Ermənistana,
O da qabağını kəssin Qasım Süleymanı İran. Kimdir ki? Bax, mən Azərbaycanın xalqıyam. Torpağımı istəyirəm verəm erməniyə. Üçüncü bir dövlət bunun qarşısını necə ala bilir ki? Nə kəbəkəyəmi cəmat anladırsınlar, bədbağ yazıqlar. Ha, bir fikirin dostlar. Görün bu adamlar nə qədər bədbaxlar dövlətçilik sizlə məhrumdurlar ki? Deyir, Qarabağ İslam torpağı. Demir Azərbaycan torpağıdır. İran deməz axı şey. Deyir, Qarabağ İslam torpağıdır. Ne demək İslam torpağı? Başa düşmədim. Dünyada ümumiyyətlə İslam torpağı adlı torpaq var. Xristiyan torpağı var dünyada. Dünyada var İngilisin torpağı, Fransanın torpağı, var Almanların torpağı. Hamısı xristiyandır, amma öz adları ilə. Ərəbistan İslam torpağı deyil. Ərəblərin dədələrin torpağıdır. İrana demir İslam torpağı. İran, Qarabağ deyil İslam torpağıdır. Niyə? Yerimanda da müsəlman yaşayır da, orada İslam var. Nə oldu onlar bəs? Onlar nə edədi? Onlar nə müdafiə eləmədiniz? Bəs 1 milyondan çox Azərbaycan müsəlman yaşayır da axı İrəvanla. Nə oldu? Onda nə sustuz? Millət, mən bunları niyə deyirəm, hərdən yada salıram? Biz adam barası kimi forma araşmalıyıq. Biz başa düşməliyik ki, düşmənlə düşmən dilində danışarlar. Düşmənin istifadə etdiyi silaha uyğun silahın olmasa səni basıb əzəcəklər, heyvan kimi minəcəklər səni, başa düş. Mən bunu demək istəyirəm sənə. Bugün İlham Əliyev rejimi bizə qarşı döyüşür. Özə necə döyüşür? Təpədən dırnaq silahlanıb, heç bir çərçivə tanımır. Heç bir çərçivə şərliyir. Üzüva durur at balası kimi. Çardır əlkərin cəbrəsləni qoy üzüva. Deyirsən, şəhər dövlətinə bax istəyirdin. Həyatsızlıq mı budur ha? Durun üzüva, özüdür, üzüva. Artıq adamları yoxdur. O iri adamların gizli agentlərin üzüva qoyurlar. Deyirsən, bu səməstənam, qutadı getdi. Qansı hökum. Nə bilim, ölkədən sənə çıxmaq üçün məcbur etsən, qaçmaz ölkədən. Qadın qızı əxlaqsız eləyir. Cəmatın yatağın güdür çəkib də şantaj eləyir. Birin saunada, birin hoteldə, birin arvadın yanında, birin oynaşın yanında biabırçılıqdır. Budur, səni bu gündən salıblar. Sən belə əxlaqsız bir rejimlə mübarizədə nəni mübarizə aparsan? Seski ilə. Mandatına. Diqqətli olun. Sən belə bir alçaq, əxlaqsız, binamız rejimlə, təpədən dırnağa silahlanmış, heç bir çərçivə tanımayan bir rejimlə necə mübarizə aparsan? Seçkidə iştirak etməklə. Mandat almaqla. Sən mandat almaqla torpağını qoruya bilərsən, xilas edə bilərsən mi? Sən bu rejimlə 27 nəvr ortada göz qabağındadır. Mahiyyəti göz qabağındadır. Sən bu ilə necə mübarizə aparmaq istəyirsən? Bunu necə xilas olmaq istəyirsən? Əzəm vətənlərim. Necə? Seçkidə iştirak eləməklə. Mandat almaqla. Vəzifə almaqla. Başa düşmədim mən. Qeydə yaradıb, oradan burada pula yeməklə. Ölkədən gedirməzsə deyirəm, kişilər. Ay, gedir ölkə. Ölkəm elə talıyıblar ki, birazdan bula gedəndən sonra inanın mənə, pensiyanı vermək mümkün olmayacaq. Bunlar hələ ki öz hakimiyyətlərinə görə, nəsə ki, dağıdla sökürlər, pensiyanı verirlər, bir tərə ötüşdürürlər, bunu buna zarə gedirlər. Birdən-birə hər şey duracaq, hər şey birdən-birə qırılacaq. Nəsə ki, gec deyil. Fevral ayının 9-una da hamıya xəbər verin, millətə xəbər verin, millət ayılmalıdır, hamı durmalıdır ayağa. 9-u fevralda hamı bir nəfər kimi ayaqsa olmalıyıq. İmkan verməməliyik ki, bula bizə növbəti dəfə minə-minə tüpürsün nə bizim cəmdəyimizə, bizi tapdalasınlar. İləməli başda olmaqla, onun bütün zümrəsi, onun bütün müdafili, bütün klanlar təmizləməlidir Azərbaycandan. Azərbaycan, Fransa kimi, Almanya kimi, babı İngiliz xalqı kimi sivil normalarla idarə olunmalıdır. Və bir məsələ ilə bağlı konkret fikrimi demək istəyirəm. İslama münasibət, dinə münasibət və şəriət dövləti ilə bağlı yayılan şayələr. Əsən vətənlər, bir şey bilin. Bir yerdə iki din varsa, din adında dövlət qurmaq olmaz. Bir dünyada iki din varsa, mənə demək, amma üçü, dördü, beşi. Bir dünyada iki din varsa, bir din adı altında dünyanı nizamə salmaq olmaz. Yəni, nə xristiyanlıq, nə də İslam dini.
dəyərlər əsasında yalnız ya xristiyan dəyərləri, ya da yalnız İslam dəyərləri əsasında dünyanı nizama salmaq olmaz, unudun bu şeyləri. İndi mən bunu deyirəm, Qurban Məmmədov Cəlaloğlu olaraq, məni eşidən bütün dünya siyasətçiləri, bütün beynəlxalq mərkəzlər, bunu başa düşün, bilin. Bu dünyada ən azı iki din var, böyük din var, xristiyanlıq və İslam. Dünyanın nə xristiyanlıq, nə İslam dəyərləri üzərində qura bilməzsən. Bu bir. İkincisi, hansı məmləkətdə bir neçə təriqət və məhzəb varsa, o məmləkətdə bir təriqətin və ya bir məhzəbin qaydalarına uyğun dövlət, hakimiyyət qura bilməzsən, qurmamalısan, əks təqdirdə vətəndaş müharibəsi labüddür, ölü bütün labüddür. Bəs soruşa bilərsiniz ki, hansı dövlət forması bizim üçün məqbuldur? Bu qaydadır. Məsələn, Azərbaycanda, Azərbaycanda müsəlman da var, İslam dini də var, xristianlıq da var, yudaizm də var, nə bilim, hər şey var, kafirlik də var. Əgər sən İslam dövləti qurmaq istəsən, şəriət dövləti, sənin məntiqdən belə çıxır ki, xristianları öldürməlisən, ateistləri öldürməlisən, qalan bütün dinlər daşı öldürməlisən ki, sən bir dənə özünə dövlət qurursan. Azərbaycanda xristian dövləti quracaqsansa, müsəlmanları öldürməlisən. Qətiyyən, əsən vətənlər. Belə mühitdə yeganə bir dövlət forması var. Dünyəvi dövlət forması. Ədalət prinsipinə əsaslanan, qanun qarşısında hamının bərabər olduğu bir dövlət. O dövlətdə İslam, müsəlman öz istədiyi kimi yaşayıb ibadətlənməlidir. Xristiyan öz istədiyi kimi yaşayıb ibadətlənməlidir. Təriqətlər məstəbbədə istədikləri kimi. Bir-birinin sərhəddinə qədər, bir-birinin hüquqlarına toxunmadan, bir-birinə ziyan vurmadan, yalnız o dünya üçün haqq hesablarını nəzərdə tutmaqla bitdi. Başqa zor ola bilməz. Əsən vətənlər, 20 yanvar tariximizin ən qara və ən şərəfli günüdür. Bu gün xalqımız dünyaya sübut elədi ki, lazım gələndə o əliyalın da tanqın qabağına çıxa bilər. Əliyalın da çıxa bilər. Eyni zamanda bizim üçün çox böyük bir dərs günüdür bu gün. Bundan sonra tak qarşısına əliyalın çıxmamalıyıq. Silahlanmalıyıq, silahdan istifadə etməyi öyrənməliyik, qoşun yaratmalıyıq, nizamı qoşun, təlim, döyüş, ağıllı başlı vuruşmalıyıq, tanqınında, topranda, göydə uçanlarınında. Oldu mu? Mənim sizə bugün demək istədiklərim buydu. Və bu Rüstəmzadə Ayxan Xanki oğla da burada müraciət edirəm. Cavan oğlansan, ged imtina elə. Səndən heç yaz xaric eləməyibdir ki, Elvin İsayevə vəkilliyə edə. Elvin İsayevin işinin siyasi olub-olmadığını onun qohumları da yaxşı bilir, bütün dünya artıq bilir. Ayxan bəy, bu yaşında belə çirkin oyunların iştirakçısı olma oğlum.